Mayın 24-dən 25-dən keçən gecə Ermənistan Salha Qövələrinin cəhbədə törətdiyi irimiyaslı təxribatların qarşısını alarkən şəhid olan hərbi qulluqçu Qədimov Zülfü Rəhimoğlu Beyləqan rayonunda torpağa tapşırılıb. Peyğəmbər qəbristanlığına keçirilən dəfn mərasimində şəhidin xidmət etdiyi hərbi hissənin Müdafiə Nazirliyinin nümayəndələri Beyləqan və Ağdam rayonunun ictimaiyyəti iştirak edib. Yaylım atəşindən sonra şəhid hərbiçi torpağa tapşırılıb. Atəş! Atəş! Şəhidin tabutuna çəkilmiş Azərbaycan bayrağı atasına təqdim edilib. Dözümlü uşağıdır, qorxmaz uşağıdır, vətənpərvər uşağıdır. Deyirdi, mən Qarabağlıyam, Qarabağda da şəhid olmağa hər vaxt hazıram. Ondan fəxr edirəm, ondan fərəhlənirəm. Lazım olsa mən də gedib vuruşaram və torpağımızı kim azad eləməlidir, biz eləməliyik. Oğlum qabaq daxili qoşun SPS nazını işləyib, özüm deyək. Dedi, mən Qarabağın hekməyə vermə, öz meclim qabı döşməyə. Oradan çıxdı, geldi, getdi şəhə, milliyə. Gezdən bir döyüşdü, şahid oldu. Vətənimizə mən şahid boşdayım. Ötən gün şəhidlərimizdən daha biri Şəki rayonunda torpağa tapşırılıb. Ermənistan Silahlı Qüvvələrinin Kəşfiyyat Qrupunun təxribatının qarşısını alarkən şəhid olan hərbiçimiz 35 yaşlı Axşın Abdullov anadan oğlu Şəki rayonunun Kiş kəndində dəfn olunub. Dəfn mərasimində Müdafiə Nazirliyinin, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin, Şəki rayon İcra Hakimiyyətinin rəsmiləri, şəhidin döyüş yoldaşları və rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. 10.000-ə yaxın insanın iştirak etdiyi mərasim boyunca şəhidlər ölməz, vətən bölünməz sədaları yüksəlib. Vətən bölünməz, şəhidlər ölməz, vətən bölünməz. Hamınızdan razılıq edirəm, əziyyət çəkmisiniz. Balamı rahat, qəşəng, şanlı, şöhrətli son mənzilə yola saldınız. Şəhiddir balam, bütün şəhidlər rəhmət olsun, vətən sağ olsun. Axşın İsmailoğlu Abdullayevi vətən torpağına əmanət elədik. Daha doğrusu vətən torpağına uğurladıq. Özdə göz yaşları ilə deyil, fəryadla, ahınla deyil, ümumxalq məhəbbəti ilə, hörməti ilə, ehtiramı ilə, alqışlarla yola saldı qardaşımızı. Şəhidin nəşi qaylım atəş ilə torpağa tapşırıldıqdan sonra məzarı üzərinə əkril və tərqərənfillər qoyulub. Tabutun üzərinə çəkilmiş 3 rəngli Azərbaycan bayrağı Axşın Abdullayevin ailəsinə təqdim olunub. Mən 40 illi uşaqlara vətən haqqında danışıram. Qocalı faciəsi, mənim balamın faciəsi. Qeyd edək ki, fevralın 24-dən 25-nə keçən gecə Ermənistan Silahlı Qüvvələrinin bütün cəhvi boyu törətdiyi irimiqyaslı təxribatların qarşısını alarkən Azərbaycan ordusunun hərbi qulluqçuları Abdullayev Axşın İsmailoğlu, Nəzərov Şahlar, Yaşaroğlu, Haşamlı Tural, Əbdüloğlu, Qədmov Zülfü, Rəhimoğlu və Cəfərov Zakir Nazimoğlu şəhid olub. Cabir Məmmədov, Şamxal Cəlliloğlu, İlkin Akifoğlu, Səs TV, Beyləqan, Şəki.